Belə xəbərlər yayıldı ki, sən də milli komandaya qayıda bilərsən, yaxud qayıtmaq istəyirsən. Mən də istəyirəm, ya qayıdı, mən də mənimlə də danışdıq, ya, onlar da razıdırlar bu barədə. İndi rəhbərliklə də danışıb, yoluna qayıdı. Federasiya rəhbərliyi biraz, desən, o sizə qarşı biraz əsəbi idi, yəni durmalıca bəzi əsəbi idi. Yəni, yəqin ki, indi, belə deyim, müşahidəsi biraz könlünü almaq da lazım gələcək federasiya rəhbərliyi. Əlbəttə, o pressada yazdılar, sonra mənfi fikirlər bildirdi çox adam ki, gərək eləməzdi, yəni bu nə hərəkətdir. Amma mən o videonu çəkməkdə məqsədim elə bir şey olmayıb da, yəni hamı da TikTokdur, yəni Instagramda, yəni hamı da var, video çəkirlər, qoyurlar, yəni mən də eləsinə bir videodur çəkdim, qoydum, heç ani bir şey oldu da, yəni çıxdıq, çəkdik. O da mənfi bir reaksiya doğurdu hamıda. Yəni, əlbəttə ki, ona görə də federasiya rəhbərliyində də bir əsəbləşdilər mənə ki, yəni problem yaradıram. İndi necə qayıb, yəni bir danışmışsınız federasiya rəhbərliyində bu məsələni sonradan, yəni bu günlərdə ki, yəni birindi bir, ən azı bir hərəkətinizə aydınlıq gətirmişsiniz, onlarla görüşmüşsünüz, yəni Bəli, danışmışsaq, demişəm ki, yəni, bu beləncə, yəni, bir səhv idi, indi videoda çəkdim, qoydum, elədim. Yəni, bir növ üzrxahlıq demək olar da buna? Ola bilər. Üzrxahlıq eləmişsiniz, öyle bir şey oldu. Yəni, dedilər, video çəkməyilə də beləncə, nə da çəkmərəm beləncə videolar. O işi kimə həval edəcəksiniz? Nə? Video çəkməyilə. Yox, heç kimə həval eləməyəcəm. Yəqin ki, idmandan sonra da, idmanı qutarım sonra. Yəni, biz xeyli tamaşaçı yığmışsınız. Onlar necə olmuş? Bəli, tamaşaçılar yığılıb. İzləyicilər bəli. Doğrudan bir, həqiqətən, indi bir, bu əslində belə baxanda normaldır saymaq olaraq. Yəni, hər sahədə indi blog fəaliyyəti hər sahədə var da. Yəni, deyəcək, jurnalistlər məşğul olmuş ki, bu, yəni. İstənilən sahənin adamları blogerində məşğul ola bilər. Yəni, əllərində sosial şəbəkə var, ərsiz mükəm. Bu necə oldu? Bu maraq sizdə haradan yarandı? TikTok deyək, bəlkə əvvəllər hansı başqa sosial şəbəkə olub. Ümumiyyətlə, bu blogeriyə maraq haradan yarandı sizdə? Nə bilim, belə yəni, çox vaxtı idmanda, o da elə pandemiya qutarmaq vaxtları idi. Birinci yarışa gelmişdi Budapeştdə. Orada nəsə bir video çəkdim, qoydum sosial şübəkəyə. Nə videosu idi? Heç, adi bir video idi. Gördüm o... Mənzərə, Budapeşt mənzərəsi? Yox, elə belə, yəni otaqda çəkmişdim elə belə, yəni əyaqlarımı çəkdim, qoydum. Gördüm ki, baxırlar da. Ayaqlarımızı. Gördüm ki, ayaqlara baxırlarsa. Sonra əllərə baxırlarsa. Sonra dedim ki, bunlar hər şeyə baxır da. Ona görə dedim ki, bu nə çəkib qoysan, yəni normal baxacaqlar, ona görə kütlə artır eləyir, yəni çox asan bir şeydir. Yəni, bu elmin tanınmış idmançı. Hə, o da ola bilər ki, yəni, onun da bir müsbət tərəfi var, yəni, şeydə, blogerliyi də tez inkişaf eləməyəndə. Və başda da əllər işləmək hocam? Hə, sonra hocam biraz yaxşı şeylər başlanı çəkmək. Əllər, o ələ pullardan gəlirdi elə. O şeydir, maqazin var idi, belə satırdılar elə belə, gördüm elə pullar. İnternetdə də görmüşdüm ki, elə pul səpirlər, yəni elə videolar çəkirlər, nə bilim. Yandırırlar pulları, ona görə, yəni, heç real pul olsaydı, onu atmazdım heç. Realda o qədər pulunuz var? Orada çox pul yox idi, hər bir adamda var o qədər pullar, 300-500 dollar idi elə atılan. O elə beləncədə hər adamda, yəni, ayın maaşını alır, 500-600 manat alır, 300 dollar, 400 dollar alır da. Yəni, neçə dəfə öyrədə video çəkmişsiniz? Ondan qabaqda çəkmişdim, amma beləncə səsküyü olmamışdı da. Yəni, mən bunu indi gördüm haradasa, beləncə ki, yəni, bu, beləncə mənfi qarşılayırlardı. Mən özüm
ola bilər başqa idmançılarda xaricdən belə yəni idmançı örnək olar kimi bir şey eşitmiş. Amma adam özündə biraz o şey qırağdan baxanda hiss eləyir də yəni özü biraz o şey. İndi bu belə videolar çəkildi. Yəni gördüm ki belə nəsə qırağdan belə sözlərlər, yəni mənfi qarşılayırlar. Ha ola bilər ki yəni idmanda olduğum müddətcə yəni çalışacağam ki belənsinə yəni insanları qıcıqlandırıcı bir şey eləməmək üçün də. Milli komandaya dönüşünüzü nə vaxt gözləmək olar? İndi rəhbərlikdən asılı rəhbərlik nə vaxtdan icazə versə məşqlərə qatılmağa.